Davam eləyin. Buyurun Yaqub müəllim. Diqqətimi nəyə yönəltmək istəyirdim diqqətinizi? Yıldar müəllimin bu ürəyindən keçən dostluqda sədaqəti, yəni mən bu ocaqda Zöhrə müəllimə də görürəm. Məncə bu Yıldar müəllimin necə deyim, o yaradıcılığını tələb elədiyi ən yüksək zirvədir. Yəni necə fərdin fərdə münasibəti, yəni bu fəlsəfi söhbətdə biraz çox dərinə getmək istəmirəm. Yıldar müəllimin yaradıcılığında məsələn fərdin cəmiyyətə müraciəti var. Necə bir xalqa, millətə, bir topluma. Hərdən görürsən ki, bu insanların qəbahəti, cəmiyyətin qəbahəti, çatışmamazlığı şair tərəfindən ya fələyə, ya tanrıya müraciətlə, ya dünya müraciətlə əvəz olunur. Yəni bu müraciətlər tək Yıldar müəllimdə deyil, bütün səviyyəli şairlərin əksəriyyətində belədir. Bunun bir Ay Tanrı şeiri var. Bunu sizin diqqətinizi çatdırmaq istəyirəm. Sənin hökmündən bu yurda çilənmiş dəni Ay Tanrı, meyrin olsa qayada da dəmiyə bitən Ay Tanrı, arzu sonsuz ömür kəsə, arzu sonsuz ömür kəsə, ovqatımız dönüb tərsə, yurt qalası bizlər isə gəldi gedər Ay Tanrı. Sarban ayrı dəvəsindən, şir xəbərsiz qəfəsindən, öz dağından, dərəsindən qovulmuş çən Ay Tanrı. Hər kəs bir toy havasında, biçdik nahaq tavasında, vəzifələr davasında, başsız bədən Ay Tanrı. Odla oynamağa dəyməz, bizi sınamağa dəyməz, Tanrı yaratdığını döyməz, sənin bəndənik Ay Tanrı. Bax, bu Eldar müəllim o cəmiyyətdə baş verən kürsü davasını da, başımıza gələn min cür müsibəti də, bax görün nə gözəl, bir dənə Ay Tanrı şeirində necə ifadə eləyibdir. Ümumiyyətlə, vaxtınızı çox almaq istəmirəm. Bu Eldar müəllimin məhz bax bu bu mövzudakı şeirlərini bir sambarlı dissertasiya mövzusu kimi yazıb ortaya qoymaq olar. Həm incəliyinə görə, həm dərinliyinə görə, həm sambarlına görə. Sonra İdar müəllimin məsələn bir topluma müraciəsi də bir məsələn Ay Millət kimi bir şeir var. Oyan ey gözlərim mürgülü millət, taleyi dumanlı bürkülü millət, yatdım bəsdir oyan, qalx bir ayağa, aç gözün sarğısın, qoy bir qırağa. Yəni bu şeir uzun şeirdir, axıra qədər oxumaq istəmirəm. Eldar müəllimin yəni bu şeir texnikasında bu təsəvvür fikirlərinin ifadəsində o qədər dəqiqlik, o qədər dürüstlük var ki, yəni bunun bir kəsə müraciətini heç kəsindən qarışdırmaq, heç kəsindən dəyişik salmaq olmaz. Hərdən məsələn bu müraciətləri tam ünvanlıdır. Görürsən bir dostuna mı, bir tanışına mı, əgər şeiri kimisə ucaldırsa, şeiri kimisə şərəfləndirirsə, o həmişə ad çəkir, ünvan göstərir. Ancaq o şeirdə ki, kimsə tənbih olunursa, kimsə bir cəmiyyətin qırağını gəlib çatıbdırsa, orada heç vaxt ad çəkmir, bu elə bil ümumiləşmiş bir forma olur. Dəyərli dostlar, vaxtınızı çox almaq istəmirəm. Yəni yenə də çıxış eləmək istəyənlər var yəqin ki. Biraz da mənim necə deyim bu axşam işıq gözümə düşür, gözlərim biraz qamaşır. Yəni bu kitab oxumaqsa mənim üçün biraz indi problemdir. Ona görə mən çıxışımı bununla yekunlaşdırıram. Diqqətinizə görə hər birinizə təşəkkür eləyirəm. Allah var eləsin sizi. Mürvət müəllim həmişə bizi tənbih eləyir, öz də haqlı yerində. Çünki əlimizdən gələn şeylərin bəzisini eləyə bilmirik, bəzi yerdə tənbəllik eləyirik. Yəni gələcəkdə bunu da nəzərə almalıyıq ki, bizim göçənin dərdini çəkən, göçə həsrətinlə dünyasını dəyişən ən dəyərli el oğullarımızdan biri Eldar müəllimdir. Yəni bunun yolunda, bunun ad almasında, bunun haqlı ona layiq olan adı,
onun haqqını tələb etməkdə bizdən başqa bu işi heç kəs yerinə yetirməyəcəkdir. Diqqətinizə görə var olun, hər birinizə təşəkkür edirəm. Çox sağ olun, mən də sizə təşəkkür edirəm gözlə çıxışınıza görə. İndi sözü ocağımızın dəyərlisi Rüxsarə xanıma vermək istəyirəm. Vaxt tapır, gec də olsa, tez də olsa, ürəyinin istisindən ocağımızı isindirir. Bugün də Eldar müəllimin bir dəyərli oxucusu kimi burada sözünü demək istəyir. Buyurun, Rüxsarə xanım. Əvvəla, hər birinizi salamlayıram. Əziz Zöhrə xanım, çıxış edənlərin hamısına qulaq astım. Mən maşında gələ-gələ yarısına qulaq astım. Evi zorla özümü çatdırdım, yəni məcbur getməli idim. Qulaq asırdım da sizin hamınıza. Ona görə demək olar ki, mən dediyim sözlərin əksəriyyəti deyilib. Bizim sevimlimiz Beyla xanım elə bil ki, mənim ürəyimlə keçənləri yazmışdı öz ürəyinə. Bu da görünür ürəyimizdə olan yaxınlıqdandır. Ona görə mən sizin gecənin bu vaxtında vaxtınızı çox da almayacağım. Əvvəla Eldar müəllimə yenə ürəkdən rəhmət diləyirəm. Ona görə ki, o mənə sizləri tanıtdı. Sizin kimi dəyərlilərin arasında özümü bir ayrı aləmdə hiss edirəm. Hər biriniz bir-birinizdən dəyərlisiniz. Bu baxımdan doğrudan da Eldar müəllim bu 10 ay ərzində demək olar ki, ən çox rəhmət qazanan bir şəxsiyyətdir. Doğrudan da bu, hər adamın adı bu qədər anılmır. O da görünür onun gətirə-gətirə yığdığı xəzinəsidir. Bu baxımdan da bu xəzinəsi aşıb daşsın. Eldar müəllim buna layiq bir şəxsiyyətdir. Onun əsərlərinlə oxuyanda mən də ondan o qədər də yaxından görüşlərimiz olmayıb. Allah ona gəni-gəni rəhmət eləsin. Az bir vaxtda tanıdığım müddətdə indi onu mən öz şeirlərimlə tanıyıram. Doğrudan da çox dəyərlidir. Elə bu dəyərlilərin də ona sədaqəti, yəni ruhən burada yığılanlar da dəyərlidir ki, o tay həmişə tayını tapar. Ona görə də bu ocağın yaradılmasında, bu ocağın keşikçilərinə, bu ocağı təşkil edənlərə, burada xidmət göstərənlərin hər birinə təşəkkür edib Eldar müəllimə yenə də rəhmət diləyirəm. Mən deyilən sözləri demirəm, mən elə bir ki, ürəyimi oxumuşdular, çoxunu deyiblər, ona görə gecənin bu vaxtında təkrar eləmək istəmirəm. Eldar müəllimin yazdığı Mən olan yerdə şeirini oxuyuram. Sonra da bir qısaca olaraq Eldar müəllim haqqında özüm yazdığım şeiri deyəcəm. Eldar müəllim deyir ki, mən insaf yolçusu, mən haqq buyruğu, ürəyim mərhəmət, mürvət qorğu, şərin, şamatanın dəmir yumruğu, haqqı yenə bilməz mən olan yerdə. Qanımı çilərəm yurt torpağına, qoymaram xal düşə gül yarpağına, uca xan çinarın şah budağına, qarğa qona bilməz mən olan yerdə. Şeytan şərlə qurar öz həyatını, yeyər öz içini, içalatını, bir əkşinin köhlən atını yaltaq minə bilməz mən olan yerdə. Doğruluq, dürüstlük yalana çəpər, əyrilik getdikcə əyilib gedər, düzlük qanat salar göylərə qədər, göydən enə bilməz mən olan yerdə. Zalımı dişimlə çəkib didərəm, ədalət yolunda ölüb gedərəm, polad qollarımı qalxan edərəm, palıd sına bilməz mən olan yerdə. Gözəllik aşiqi varmı mən qədər? Qoy bülbül dil atsın, o mənə yetər.
Çehlik qaqqıldaşar, torağa yötər. Bayquş dinə bilməz mən olan yerdə. Mən dinim deyəndə mələklər dinər. Mərd ayağa durar, namərd pəsinər. Qəlbimin odu ilə cəhan isinər. Ocaq sönə bilməz mən olan yerdə. Ocaq sönə bilməz mən olan yerdə. Elə onun dediyi kimi bəlkə də ona ayan imiş. Onun şəninə, onun şərəfinə belə bir ocağın yaradılması. Ona görə bu sədaqətli dostların istisinə qoy bu ocağımız həmişə yanar olsun. Bu ocağın istisi bütün qəlblərimizi isidir, ürəklərimizi işıqlandırır, könüllərimizi işıqlandırır. Ona görə yəqin ki, onun ruhu şaddır və ona ayandır. Bu ocaq da, ona olan sədaqətli dostların ürək sözləri də və özünü, canını süpər edib ocağı qoruyan bu gözəl mələklərin də hər biri elə bil ki, ona ayandır. Bu baxımdan da bu ocağımızın əziyyətini çəkən, bu ocaqda öz gözəl sözlərini bizlə paylaşan və bizim də bu ocağa gec-gec girməyimizi bizə keçən, o geniş ürəkli, sədaqətli dostlara yenə də bu fürsətdən istifadə edib hər birinə dönə-dönə təşəkkür edirəm. Və özüm də bir qısaca da olaraq İllar müəllim haqqında belə deyirəm ki, yığdı ürəyinə qəmi hicranı, qınadı zamanın söydü dövranı, qıbar bağlamışdı damarı da qanı, heyf, çox tez getdi Eldar İsmail. Vətən həsrəti ilə qovrulub yandı. Bu dərdə dözməyib ürək dayandı. Vaxtsız tərk eylədi cənnət məkandı. Heyf, çox tez getdi Eldar İsmail. Ömrü keçdi, hey itirə-itirə. Kitabları bir ömürlük xatirə. Böyük Türk sığarmı şeirə sətirə? Heyf, çox tez getdi Eldar İsmail. Onun ruhu şad olsun. Allah sizlərə ömür versin. Sizin kimi sədaqətli dostları olmaq nə xoşdur. Öləndən sonra belə xoşdur. Ona görə Allah sizləri də var eləsin. Mən sizlərin çox vaxtınızı almaq istəmirəm. Yəqin elə axırıncı mən qalmışam. Ona görə də hər birinizə dönə-dönə sağ ol deyib, gecəniz xeyrə qalsın deyib, sizlərə can sağlığı, Allahdan can sağlığı arzulayıram. Yenə gözəl günlərdə görüşmək ümidinlə hər birinizə təşəkkür edirəm, mənim əzizlərim. Var olun. Çox sağ olun. Zora xanım, Eldar Ocağının hər bir günü çox xoşbaxtdır ki, onun yanında rüxsarəsi var. Onun yanında Rusalıçkamız var. Biz çox xoşbaxtıq. Şəxsən sizin varlığınız məni çox xoşbaxt edir. Mən sizi görəndə yaşamaq istəyirəm bu həyatda. Həqiqətən var olun, sağ olun. Səsiniz həmişə gəlsin. Siz o qədər tərbiyəli insansınız ki, siz o qədər böyük etikaya malik insansınız ki, inanın mən dəfələrlə bunu Zöhrə xanımla danışanda da demişəm. Deyirəm ki, nə bilim, ondan gərək nə bilim bizim ocaqda bir 100 nüsxə olaydı. Bu Rüxsarə xanımla, həqiqətən, var olun Rüxsarə xanım, nə yaxşı ki varsınız və nə yaxşı ki mən də sizi tanımışam. Sizlə mən çox qürur duyuram, fəxr edirəm. Çox istəyirəm sizi. Çox sağ olun, qarşılıqlıdır. Çox sağ olun. Biz də qarşılıqlıdır. Təşəkkür edirəm. Ürəyimizdən keçənlər də qarşılıqlıdır. Öpürəm hər birinizi, sağ olun, Allaha əmanət olun. Çox təşəkkür edirəm verdiyiniz dəyərə görə. Siz özünüz də çox dəyərlisiniz. Var olun. Sağ olun. Əziz dostlar, orada kim qalıb? Qəzənfər müəllim qalıb, Banu xanım qalıb, bizim Həmid qardaşımız qalıb, elədirmi? Sonra bizim müğənni bacımız yenə oxuyacaq. Mən indi istəyirəm ki, Həmid qardaşına söz verim. O bizim əziyyətimizi çox çəkir. Və Eldar İsmail ilə bağlı onun xatirələri, ürək sözləri o qədərdir ki,
İndi istəyirəm Həmid qardaşımı dinləyək. Zohra müəllimə salam deyirəm xidmətinizə. Dəyərlərimiz Banu ustadımız qalıb deyə bir də Elmira xanım olmasa onlara söz verin. Mən yap sonda danışaram ki onunla da Zoom bitər də gəl məsləhət bizə. Yaxşı Elmira xanım gəlib çıxıb. Bəli Elmira xanım. Banu xanımı dinləyək. Banu xanımı dinləyək, söz verək Banu xanıma. Qəzənfər müəllim gəlib çıxmadı. Yox, Qəzənfər müəllim yox. Yaxşı. Gəldikcə mən sizə xəbər verəm. Mən görmürəm orada. Yox, mən görmürəm sizi. Hə, sağ olun, indi gördüm. Yarım saat gəliymişəm, mən burada olmuşam. Dur müəllim, Banu xanımı dinləyək. Sonra da sizi dinləyərik. Biraz dözün. Buyurun Banu xanım. Xanımlar xanımı Banu xanım, buyurun. Axşamınız xeyir hər birinizin. Mən də hər birinizə salamlayıram. Gözəl gecəni təşkil etdiyinizə görə Zöhrə xanım, sizə Beyla xanıma çox-çox təşəkkür edirəm. Bu ustada olan ən böyük hörmətdir. Bir insanlığa verilən qiymətdir. Bir insanlığın özüdür. Sağ olun. Allah hamımızın ölənlərə rəhmət eləsin, ustadımızın da məkanını cənnət eləsin. Bayaq Hüsrə xanım bir söz dedi ki, həyatda heç kəs bu qədər rəhmət aparmır. Baxın, ocaqda nə qədər insan varsa, hər gün səhərdən başlayarak axşama qədər nə qədər ona rəhmət deyir. Onu özü qazanır. Onu onun poeziyası qazanır. Onun söz xəzinəsi, ləl xəzinəsi qazanır. Şairin hansı şeyi haqqında qısa danışacağım. Sonra sözü sizə verəcəm ki, zaman almayın. Şair onun doğma elinin, yayda yaylağı, qışda oylağı olan, sinəsində təbiətin min bir neymətini bitirən Ağbulaq yayları, Keçə dağları, onun örüşləri, düzənləri, yad əlində qaldığını şair hanı şehrində barışa bilmir. Gözəl dağ havasından ömür sürənləri zorla deportasiyanın arana gətirib, insan ömrünə xitam verən Rus deportasiyasının hanı şehrində kəskin şəkildə ifşə edir. Və Rusiya sübut eləmək istəyir ki, sənin hiləni biz qanırıq. Bizə verdiyin əzabın faciəsini bizə zorla yaşatdırırsan, amma biz bunu başa düşürük ki, sən haqqı əmaliyyəti deyil, din uğrunda. Öz xitam dinini. Yaylağım hanı? Dünya həqiqəti deyə çağırır. Məndən ötürü Ermənistan yoxdur, yox, bu şeirdə həmin səkkidədir. Şair qəti ehtiraz edir. İravan torpağının zorla Ermənistanını rədd edir. Şair Ermənistanın rədd etməklə bərabər Göyçənin tarixini, Göyçənin coğrafiyasını çəkir qan yaddaşlarına öz poeziyasından. Eldar İsmail əyilməzliyi budur. Eldar İsmail'in ölməzliyi budur. Eldar İsmail'in uzaq görənliyi budur. Onun hansı şeirini desən bir-birindən gözəldir. Mənim diqqətimi çəkən şeirlərindən biri də onun demək, rəngin yaradığında türk və türkçülüyü qorumaqdır. Eldar İsmail öz türkündə qalmaq üçün birləşək şeiri ilə bugün həyata keçən türk dünyasının siyasətini o vaxt görürdü. Nə vaxtsa türkçülüyü türk dünyasını yaşatmaq üçün bu birliyə gəlməli idik. Türkün eşqi zirvələrdən yuxarı, seldən güclü hər qüruru axarı, Altaylardan Anadolu baxarı, böyük yollar salmaq üçün birləşək. Bu böyük yolları artıq 6 dövlət salır. Qarşıda böyük Turan görünür, ruhu şad olsun. O bundan, bəlkə də bir əsr əvvəl bunu görürdü, bir 50 il əvvəl nə vaxtsa Turan olacağını, nə vaxtsa türk dünyanın bir yumruq kimi birləşəcəyinin arzularını həqiqətə çevirir. Məkanı cənnət olsun. Dünya şeiri haqqında da bir iki cümlə demək istəyirəm. Dünya fəlsəfi şeirdir. Əksi dərəcədə gözəl şeirdir. Şairin burada sanki dünyanı imtihan eləməsini. Səməd Vurğunun dünya haqqında bir şeiri var. Deyir, bir də görürsən ki, açılan solur, düşünən beyin bir torpaq olur. Bir yandan boşalır, bir yandan dolur, sirrini verməyə sirdaşa durna. Və bu həyatın yaşamda ömrü deyil. Amma Eldar İsmail deyil. Sordum kim gəlib, kim gedib səndən?
itirdi hesabı həmsayı dünya. Kimisə haqqında xoş söz demədi, bir yalnız özündən savayı dünya. Bir özünü bəyənən dünya nə qədər maraqlı, nə qədər mətnalı mənası var bunun. Kim uydu dünyanın fitnə feylinə, inandı, adlandı yağlı dilinə. Kim ki var dövlətin üstü yelinə, onu yola saldı havayı dünya. Yəni bu dünyadan o dünyaya heç kim heç nə aparmayıb. Söz sənət dünyası əbədidir. Bu sənət söz sənət dünyasında İllər İsmail hələ sağlığında saldı. Ömür keçən günün nağıldı getdi. Çox pələng dizilər yıxıldı getdi. Mənəm mənəm deyənlər dağıldı getdi. Çox pozdu pozulmaz alayı dünya. Dünyada haqsızlığın, dünyada ədalətsizliyin, dünyada insanların yaşam haqqını alanların məhnaltı mənasını ifşasını verir İldar İsmail. Sözümü bu səmtə yenə deyirəm. Bu sirri ay dünya sənə deyirəm. İldaram demişəm yenə deyirəm. Havayı, havayı, havayı dünya. Havayı dünyanın bir əbədi sənətkarı var. O da bizim ocağın Eldar İsmailidir. Onun söz sənət dünyasıdır, onun varlığıdır. Eldar müəllimin, bayaq burada gözəl qızlarımız, çox təşəkkür edirəm, gözəl saz havasını Eldar müəllimi xatırladılar. Onun o durna şeirini məni də çox təsir elədi. Həmin şeir 20-ci ildə, yəni Nəzirə kimin çıxıbdır. Onu icazə indi gəsə çatdırım. Eldar İsmailin özünə yazdığım şeiri ora göndərmişəm. Amma bilmirəm, çatıb çatmayıb. Bu amma ayrı bir şeirdir, yəni Nəzirədir. Durnam şehrinədir. Bu evlərdən köçən durnam. Bax gör, durdum yerində mi? Dostlar, dost düşməni seçən durnam. Mənim yurdum yerində mi? Torpaqlarım əkilir mi? Taxıl zəmin bitilir mi? Sərin sular içilir mi? Durnam, yurdum yerində mi? Hicran dərdi alıb məni. Yaman günə salıb məni. Torpaq qoxlar, çağır məni. Baxın, yurdum yerində mi? Evim mənsiz ağlayır mı? Sellər sular çağlayır mı? Bax göylərdən gəzən durna, göydə ruhlar, yerdə məzar ağlayır mı? Bağlayıb düşmən yolları, düşmür yolum yurda sarı. Bu qəribdən salamları, durnam, ata, apar vətən sarı. İnsanın yox ehtibarı, de gələn bir sənə sarı. Qoy qarğısın məni barı, söylə ona bu sualı. Bax, ellərim yerində mi? Mən Eldar İsmail ocağından, onun ruhu qarşına deməsəm, ellərin yerində qalmış, səni sevənlər yerində, səni ananlar, səni xatınlar yerindədir. Təşəkkür edirəm, mənə söz bildirdiyiniz üçün minnətdar. Çox sağ ol. Allah gəni gələ rəhmət eləsin. Bu tədbirlərimiz axarlı olsun. Sağ olun. Sağ olun, Zöhrət Hanım, mən qutardım. Təşəkkür edirəm Banu xanım, çox sağ olun gözəl mənalı çıxışınıza görə. Mən indi çox istəyərdim ki, Elmirə xanım biraz səbr eləsin, dözsün. Bizim dəyərlərimiz, gözəl xanımlar bizi gözəl Erdar müəllimin sözlərinə yazılmış mahnıları səsləndirsinlər. Bizim də xətrimizi xoş eləsinlər və Erdar müəllimin də ruhu şad olsun. Hüsniyə xanım eşidir mi? Hüsniyə xanım gediblər onlar, yoxsa oradadılar? Zöhrə xanım vardılar, amma mikrofonları bağlıdır, videoları da bağlıdır. Bilmirəm, indi eşidirlər bizi ya yox? Eşidirlər, eşidirlər. Eşidirlər. Hüsniyə xanım. Eldar müəllim Hüsniyə xanıma gözəl şeir yazıb. Layla dedim, gül dərdim, nəğmələ çələm gördüm. Həyata sevgi gördüm, ayna oldu səsində. Hüsniyə xanım, indi gözəl səsinizlə. Xayiş edirəm, oxuyun, biz sizi dinləyək. Bu səs şəlalə səsi, bu bir mələk nəfəsi. Duydum çay zümzüməsi, ünlü odlu səsində. Ruhu şad olsun Eldar müəllimin. Görün sizi necə dəyərləndirim, sizin o gözəl səsinizi. Mən də qərib, sən də qərib, bu dərdimi qanaydın haya. Mən də qərib, sən də qərib, bu
dərdim Amay durmaya Göçəmizdən Geçer olsa Kahtarına Konay durma Göçəmizdən Geçer olsa Kahtarına Konay durma Ağca gül her yerinde sen Göçe gül her yerinde sen Ağca gül her yerinde sen Göçe gül her yerinde sen Bizim eller yerinde sen Beni oradan anay durna Bizim eller yerinde sen Beni oradan anay durna Koydunum senin başına Gel yuyun gözüm yaşına Koydunum senin başına Gel yuyun gözüm yaşına Dön bir sen hem der kuşuna Ağlasızla yalay durma Dön bir sen hem der kuşuna Ağlasızla yalay durma Ben bu kadar onu da size demek istedim. Bir de oradan da ben bir ağır kesi yine vurdum bugünler. Sizlerle bir yerde oluram. Sevgili hanımla onun derdine Sevgili hanım yanında kalmışam. Sevgili hanım sağ olsun. Bütün bu programda iştirak edeyim her defa. Sizin hamınıza minnettarım. Bak bir şey bulara sayın Sevgili hanım. Aslında elbise olsun. Sen evden malim deyip döndüm sanat odası. Gəncin səhnət qədəsi, sağlam vətən müdəsi o qədəmin kəsindən. Kəsimiz var olsun, ağzımız var olsun. Tamahkar yoldaşdan ey, şərəfsiz dostdan. Tamahkar yoldaşdan ey, Ne kadar aralayım ya sen yaşadım Namussuz beylesin ey Gülüş kolundan Namussuz beylesin ey Gülüş kolundan Bir yolluk ey Üstel yaşıdım Bir olmaz olmaz kadar ben olayım Ey tamahkar yoldaştan, şerefsiz dosttan Ne kadar aralı gelsen yaşıdır Namussuz, qeyrətsiz, gülüş qohumdan bir yolluq əlin üstən yaxşıdır. İnsan doya bilməz ey, qanan qonşuda. İnsan doya bilməz ey, qanan qonşuda. Konşunun halına ey Yanan konşudan Konşunun halına aydan Yanan konşudan Deyin gel vermiyet ey Yaman konşudan Geç geri bir defa Kesten yaşındır
İnsan doya bilmez qanan qoşudan. Qonşunun halına yanan qoşudan. Deyingən bədniyyət yaman qoşudan get gəli bir dəfə kəssən yaxşıdır. Meydanda her dem ayırlar ne fikir, ne güsse, ne gem. Dünya cefasına dössen yaxşıdır. Dünya cefasına dössen yaxşıdır. Allah evvel benim ruhunu şad eylesin. Çok sağ olun. Teşekkür dostlar. Ederim. Çok sağ olun. Sevil Hanım. Bura Sevil Hanım'ın, Aşık Sevil Hanım'ın Ədalət, bax burada şəkil də var. Ədalət nəsib olduğuna tədris məktəbidir. Yəni burada bütün aşıq sənəti ilə bağlı bütün bir çox ifalar var. Sənət musiqi proqramları var. Yəni biz günün birində burada Zöhrə xanım sizi çox arzulayır, daha çox arzulayır. Həmin dostlarımızdan, istəyən dostlarla burada Eldar İsmail ocağına yığışıb onun xatirəsini bir də yad edərək. İnşallah. Mən söz verirəm. Bu yaxın müddətlərdə bunu təşkil eləyərik. Allahın köməkliyinlə. Çox önəmli. Allah Eldar müəllimə rəhmət eləsin. Sevil xanım, bu mahnının sözlərini çox gözəl seçmişsiniz Sevil xanım. Xüsusən də birinci bənddə o tamahkardan, şərəfsizdən uzaq getsən yaxşıdır. Çox ürəyimcə dediniz onu, çox. Çox çünki güzəl. Nə qədər uzaq olmağa çalışsan da o tamahkar, şərəfsiz insanların yolundan çəkilmək bilmir. Çox sağ olun, Belə xanım, Zöhrə xanım. Var olun, var olun. Təşəkkür edirəm. Çox sağ olun. Ağzınıza sağlık, elleriniz var olsun, ağzınıza sağlık. Eldar müəllimin bütün sözleri, bütün örnek olası sözlerdir. Her bir sözleri okumak çıldır, yaddaşları okumak çıldır. Onları yaşatmak lazım. Bütün Eldar müəllimin bütün sözleri, bu kadar böyle möhteşemlikte. Ben her zaman grupta söyleyeyim. Bir defa bu güzel insanlar var, bu grupta koşulanlar var. Düzdür, adlarından artık sinemizde məşhurdular. Sadece mən canlı şekilde mən təşkil edirəm onu. Burada bax, bu gözəl insanları canlı şekilde bir-birimiz yaxından tanısaq, daha da Eldar müəllimin ruhu şad olar, daha da birləşmiş oluruz, daha da yaxşı olur. Mən hər birimizə can sağlığı arzulayıram, bütün insanlara hoş geldin deyirəm. Hər zaman bax, bu Aşıq Ədalət Nəsib adına olan ocaq, Eldar müəllimin ruhuyla yaxındır onlar. Saz nə söz vətər edilir. Mən öz aləmimdə bütün söz verirəm. Siz bu da tədbir düzənləsəniz,
burada belki hisler var. Ben onu özlerime götürürüm. Bir benim de şehirlerinden burada ifasılar, halk asit, emektir asitlerimiz var, şairlerimiz var. O haqda bütün gecenin düzenlemeyini ben öz üzerime götürürüm ve söz veririm. Ha bak siz sipariş etseniz Zöhre Hanım, Leyla Hanım, ben hazırım. İnşallah devam edecek. Elaga sağlıyarız. Çok sağ olun. Her ikiniz var olun. Eldar müəllim xoşbaxtı ki sizin kimi dəyərli dostları var. Bəli, bəli. Eldar müəllim elə belə kişi deyildi. Olub yox. Zöhrə xanım olub yox, elə indi də var. Bilirsiniz, əsl dost Eldar müəllim dünyasını tərk elədi, getdi. Ancaq ona dost deyənlərin çoxu yoxdur indi. Ancaq burada olanlar onun ruhuna hürmet edenlerdi, onun dostluğuna hürmet edenlerdi, onun kadrini bilenlerdi. Var olsunlar, kızlar var olsunlar. Yahya Bey dedi ki, öyle böyle dostlar Xəzərə qədərdi, sədaqətli dostlar Məzərə qədərdi. Allah can sağlığı versin bütün sədaqətli dostlara. Mən indi bu sədaqətli dostlardan Elmira xanıma söz vermək istəyirəm. Belə xanımlar şunu eləyirsiniz. Akşamınız xeyir deyim, yoxsa gecəniz xeyirə qalsın deyim. Akşamınız xeyir olsun. Ay mənim gözümün işığı gözəl bacım. Buyurun, buyurun Elmirə xanım, dinləyirik sizi. Sən məni ögey eyləmişsən, heç bilirsən nə eyləmişsən? Ben bilirəm ki siz bizi Həmid qardaşım yada saldı. Həmid bəy yada saldı. Sən məni o biyaq dediğin Xəzərə atmışsan. Vallahi ben yazında görmürəm. Ben bir özümü görürəm. Bir de çıxış eləyəni başqa adamları görmürəm. Ona göre sual verdim. Kim var orada? Allah Eldar İsmail böyük türkü qəni qəni rəhmət eləsin ki. Amin. Sizin kimi xanım yığıb bir yerə. Göyçənin oğlusan. Türkün şairi. Eldar İsmailsan. Türkün şairi. Rəhmət oxudular. Her gün, her seher. Xalqın şairi sən. Ad vermədiklərinə baxma. Xalqın şairi sən. Eldar İsmail. Xalqın şairi sən. Eldar İsmail. Bunu bədaətən özümdən dedim. Amma siz mənə bir şiir yollamışsınız. Onu da desəm yaxşı olar. Olar mı? Buyurun, buyurun. Əbədi heç nə yoxdur. Oradan yoxdur. Təbiətin qanunu var, ayın günün də yönü var, dünyanın da bir sonu var, əbədi olan heç nə yox. Hər il bir ömür yaşayır, fəsil öz yükün daşıyır, bu qış o qışa oxşayır, əbədi olan heç nə yoxdur. Unut qaşdaşın sözünü, qamaşdırar gözünü. Bilmək istəsən düzünü, əbədi olan heç nə yox. Ol sərvət də müvəqqətdir, nazimət də müvəqqəti, şan şöhrət də müvəqqəti, əbədi olan heç nə yox. Vəzifələr gəldi gedər, dəbdəbənin sonu hədər,